Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Artıq Azərbaycan və Ermənistan arasında delimitasiya işləri aparılır. Sərhədlər müəyyənləşir və sülh prosesində müsbət addımlar atılır. Maraqlıdır, əgər sülh prosesindən sonra iki ölkə arasında buzlar ərisə, gediş-gəliş və yaxınlıq yaransa, bu şəhid ailələri və qazilərə necə təsir edəcək, onların bu proseslərə münasibəti necə olacaq? Murov Qartalı, şəhid polkovnik leytenant Raquf Orucovun həyat yoldaşı Sevinç Orucova mövzu ilə bağlı fikirlərini Yeni Sabah ilə bölüşüb. İki ölkə arasında buzlar ərisə də xalq, xüsusilə də bizlər arasında bu heç vaxt baş verməyəcək və qəbul olunmayacaq. Ona görə də heç vaxt bu yaşananları yaddan çıxarmayacağıq, unutmayacağıq. Başımıza gələnləri hər zaman xatırlayacağıq. Kim necə istəyir düşünsün. Bu cür fikirlərin bizə heç bir aidiyyəti yoxdur.